Deməli, 10-cu sual sabit cərəyan bölməsindəndir. Bu sualı həll etmək üçün ardıcılda, paraleldə erlərin necə hesablanmasını bilməlisiniz. Bir dənə təkrar gedək həmin şeyə. Deməli, rezistorlarda ardıcıl birləşmədə erləri toplayırıq. Eyni olanda isə bir dənəsinin qiymətini sayına vururuq. Paralel birləşmədə isə R1, R2 böl R1 üstəgəl R2-dir. Eyni olanda isə bir dənəsinin qiymətini sayına bölürük. Deməli, uşaqlar, burada deyir ki, müsbət qütbə birləşən B-ni, bu müsbətdir, bu da B-dir. Deyir, B-ni buradan açıb C-yə bağlasaq, ampermetrin göstərişi necə dəyişər? Deməli, uşaqlar, bu vəziyyətdə, B vəziyyətində, baxın, bu 3 dənə bir-birinə necə birləşib, ardıcıl birləşib. Ardıcıl birləşmədə müqavimət necə hesablanır? Eyni olduğuna görə sayına vurulur. Yəni, olur nə qədər? 3R. 3R budur. Bir dənə R isə bunlara paraleldir. Onda olur 3R vur R böl 3R üstəgəl R. Bu da eləyir 4-də 3R. Sonra isə, indi başqa bir şeylə göstərim. Bunu buradan açıb buradan birləşdirsək, onda bu ikisi ardıcıl olacaq və bu ikisi də ardıcıl olacaq. Bunlar ardıcıl olacaq 2R. İstəyirsiniz bunu silim, daha rahat olsun sizin üçün görmək. Baxın. Bunu elə bil bunu buradan açırsan, bunu buradan birləşdirirsən, bu da buradan birləşmiş vəziyyətdədir. Onda necə olur? Bu ikisi, baxın, bu ikisi bir-birinə ardıcıldır, birləşiblər. Bu ikisi də bir-birinə ardıcıldır, birləşiblər. Bunlarınki olur 2R, bunlarınki də olur 2R. 2R, 2R paraleldir deyə, R2 də olur R. Müqavimət 4-də 3R idi, R oldu. Müqavimət artdı, onda cərəyan nə olur? Azalır, tərs qiyməti dəfə. Vahidlərdən bu dəfə çox rahat bir sual veriblər. Soruşur ki, bu nəyin vahididir? Deməli, uşaqlar, keçən dəfə də uşaqlardan bir ikisi şeylədir. Deməli, mən sizə nəyi deyirəm əzbərliyin ancaq? Newtonu, zolu, vatı. Niyə görə? Çünki bunlarla bütün demək olar ki, əmiyyətlərin düsturu var. Hər hansı bir düstur düşərsə, vahid düşərsə tapmaq üçün, misal üçün deyir ki, Henrinin açıq forması nədir və yaxud da induktivliyin vahidi nədir? Henry nədir? L. L-in nə ilə düsturu var? Enerji ilə. W-nun düsturu nədir? L kvadratı bölü 2. Buradan L-i tapanda olur 2 double bölünsün i-nin kvadratı. Yəni, joule böl i kvadratı, amper kvadratı. Və joule əzbərləyirik axı, ona görə bunu buradan aça bilirik. Durub burada fi kvadratı böl 2 ilə düşünə bilərsən. Prosta fi burada Weber'dir, buna girməyin. Daha asan yoluna qaçın. İndi bizdə burada soruşur ki, bu nəyin vahididir? Baxın, kilogram M deməkdir, volt U deməkdir, joule da A deməkdir. A-nın U-la olan düsturu var, U2. Bu da qalır M böl 2. M böl 2 nəyindir? Elektrokimyəvi ekvivalentin. Birdən Q böl M olsaydı nə olardı? Xüsusi yük. Mesela 12-ci sual amper qüvvəsi. Amper qüvvəsi deyən kimi F amperin düsturunu yazın. Amperin düsturu nədir? BIL bilsin. Burada da perpendikülər dediyinə görə sinusu 1 götürürəm. Sinus alfa 1'dir. Bura i-nin əvəzinə u-nu gətirməliyəm və r sabitdir. Bilirik ki, i-nin u-la r-la olan düsturu i bərabərdir, u bölünsün r-dir. Onda olacaq b, u böl r, l. Onda f u-dan necə asılıdır? Düz mütənasib. Cavab olacaq nə? Y variantı. Ondan sonra baxaq. 13-cü sual. Yenə maqnit bölməsi. Euler-Venn diaqramına uyğun bəndləri qeyd edən proton, elektron. Bilirik ki, proton müsbətdir, elektron mənfidir. Baxaq uşaqlar, əl qaydasının x-də əlimizin içi, 4 barmağımızı V ilə eyni tutsaq, baş barmağımız yuxarı. Müsbət üçün. Deməli, müsbətdə qüvvə, amper qüvvəsi, Lorentz qüvvəsi yuxarı yönəlir. Onda mənfidə necə yönələcək Lorentz qüvvəsi? Aşağı. Deyir ki, Lorentz qüvvəsi modulu C, YBV-dir. Bu ikisinə də aiddir. Maqnit Lorentz qüvvəsi yuxarı yönəlib deyirsə, birinciyə aiddir. Çevrə üzrə bərabər sürətli hərəkət edir. Bilirik ki, maqnit sahəsində ancaq bərabər sürətli olur və perpendikülər daxil olursa, çevrə üzrə bərabər sürətli olur. İkisinə də aiddir. Maqnit sahəsində təcil aşağı yönəlib. Təcil qüvvə ilə eyni mütənasibdir. Təcil aşağı yönəlibsə, qüvvə də aşağı yönəlib demək istəyir. 4 bura aiddir. Yuxarı yönəlib 5 bura aiddir. Quruluş 25, sonra 4, sonra 1, 3. Yəni A variantıdır.
14. Deyir sarğazdan keçən yükün zamandan asılılığı belədirsə, bu sarğazda maqnit silinin zamandan asılı qrafiki hansıdır? Uşaqlar, yükün düsturu nədir? Q bərabərdir IT. Ya da I bərabərdir Q bölünsün T. İndi fikirləş. I bərabərdir Q bölünsün T'dirsə, bircə dəqiqə. I bərabərdir Q bölünsün T'dirsə, burada Q I nəyə bərabərdir? Q-nün törəməsinə, yəni. Bu düz mütənasib xətdir. Tutaq ki, nə bilim, 2T xətti, 2X xətti. Törəməsi nə verir? 2. 2 nədir? Sabit. Fi də elə idi. I sabitdirsə, deməli fi də sabitdir. Ona görə cavab A variantıdır. Düşə bilər. 15. Deyir ki, 1 və 2-də göstərilən rəqs konturlarının elektromaqnit tam enerjilər arasında tam enerji bilirik ki, hər şeyin maksimumundan asılıdır. Onda yazaq Q max kvadratı bölünsün 2-si. Burada da Q max'dır, burada da Q max'dır, burada da S'dir, burada da S'dir. Onda belə çıxır ki, tam enerjilər bir-birinə bərabərdir. 16 çox qəşəng sualdır. Bunu salarlar ya da bunu salıblarsa demək istəyirlər ki, aktiv, induktiv tutum müqavimətin düsturunu əzbərləyin. Çoxlu suallarımız var buna aid. Onlara mütləq baxın. Demin 20 sınağında da var idi. Aktiv müqavimət budur. İnduktivliyi ilə olan XL-dir. Tutum da 1 bölünsün omega S-dir. Nümunə üçün bir dənə çəkim suala keçməmişdən qabaq. Belə suallar var idi. Bizdə bunu verir. Sonra nə bilim bunlara birləşən tutaq ki, ampermetrlər verir, cərəyanı soruşur ki, necə dəyişər. Məsələn, burada cərəyan deyəndə I bərabərdir, U bölünsün R yazırsınız. R-in də yerinə aktivdir deyə rho L bölünsün S qoyursunuz. Məsələn, deyir, tezliyi artırdıqda, periodu nə bilim, neynədikdə. Məsələn, R olan dövrədə, bu rezistor olanda R yoxdur deyə buna birləşən ampermetr quraq bunlara. Buna birləşən ampermetr dəyişmir. Sarğac olan dövrədə XL-dir. Məsələn, buradan tezliyə əsasən, tutaq ki, yazsan I bərabərdir, U bölünsün XL, U böl, XL-in yerində omega L, omega yenə tutaq ki, periodla 2pi böl T qoya bilərsən. Nə bilim, period tutaq ki, artır deyirsən, ampermetr artar, azalır, azalar. Tezliyi artır, omega düsturunun yerinə 2pi nü qoyacaqsan. Buna aid suallar çox işləmişik sizlə. Gələ indi buradakına, bunun məntiqi biraz fərqlidir, amma yəni dəyişən cərəyandan bu tip sualları hamı bilməlidir. İndi biraz öncə izah elədiyimi nəzərdə tuturam. Deməli, baxın. Deməli, bilirik ki, I-nin düsturu nədir? U bölünsün R-dir. Bizə deyir ki, ampermetrin göstərişi adi I-dir. İndi mən bura U max'ı qoysam, variantlarda U max yaz baxı. Onda düsturu kök 2-yə böləcəm. Bu da olacaq U max bölünsün kök 2. Bu da L-dir deyə XL-i götürəcəm. Yəni, omega L. Cavab olacaq B. 17. Güya ki, fərqli bir sual, amma ki, içinə girsən çox asan bir şeydir. Ən gözəlinə də verilir yazmaq. B-ni verib 0,4, kütləni verib 0,1, buradan götürdüm. Uzunluğu verib 10 santı, 0,1 metr. R-i verib 2 ohm. Müqaviməti böyük R verib 8. Deməli, deyir ki, induksiyası 0,4 Tesla olan bir cism maqnit sahəsində. Mən həmişə birinci veriləri yazıram. Veriləri yazandan sonra düşünürəm. Veriləri yazırsan ki, əlinin altında olur da hər şey. Yoxsa bir dəfə oxu, bir dəfə veriləri yaz, bir dəfə qayıt yenə oxu. Vaxtdan gedir. Deyir, induksiyası 10,4 Tesla olan bir cism maqnit sahəsində qüvvə xətlərinə perpendikular yerləşmiş müqaviməti 8 ohm olan babını nəzərdə tutur. Müqaviməti 8 ohm olan AB naqili nəzər alınan naqillərlə tarzlıqda olarsa mənbəyin elektrik hərəkət qüvvəsini tap. Uşaqlar, deməli, baxıram balaca yer var, böyük yer var filan nə bilim nə. Deməli, I-nin epsilon bölünsün, R plus R düsturunu gətirməliyəm. Buradan epsilonu istəyir. I varımdımı? I yoxdur. I-nin əvəz, I-ni gedib necə tapa bilərəm? Baxıram ki, bu buradan hərəkət edir. Deməli, baxaq, bunu işlədəcəyik, bunu işlədəcəyik. Əlimizdə nə qalır? B var, L var, M var və I lazımdır. Naqil hərəkət edir. Naqilə təsir edən qüvvə hansı qüvvədir? Amper qüvvəsi. Amper qüvvəsinin düsturu nədir? F amper bərabərdir I bl. Bircə dəqiqə. Deməli, bura böyük xət müsbətdir, kiçik xət mənfidir. Cərəyan müsbətdən mənfiyə doğru gedirsə, I bu istiqamətdə axır. I bu istiqamətdə axırsa, sol əlimizdə 4 barmağımızı I ilə neyini tutasaq, bircə dəqiqə görək bizə nə lazımdır. Amper qüvvəsi olacaq BL.
Digər tərəfdən bunu nəyə bərabər eləyəcəyik? Ağırlıq qüvvəsinə. Deməli, qüvvənin istiqaməti yönələcək yuxarıya doğru, ağırlıq da mg. Yəni, ikisi bir-birini neynəyəcək? Tarazlaşdıracaq. Onda yerinə qoysaq 0,4 i L 0,1 bərabərdir. M-in qiyməti %1 vurulsun, J-in də qiyməti 10. %1-i 10-a vuranda 10-da 1 eləyir, 10-da 1 ilə 10-da 1 gedir. I də bərabər olur 1 bölünsün 0,4-ə. Bu da eləyir 2,5. Gətirib burada yerinə qoysaq. Yaxşı. Yerinə qoysaq, epsilon bərabər olacaq. I vurulsun, R plus R. Yəni, 2,5 vurulsun, böyük R, kiçik R 2-dir, böyük R də necədir? 8. 2-nin üstünə 8 gələndə 10, 10 da 2,5-ə vuranda eləyəcək 25. 2 düsturun bərabərliyindən gətirib bunu aldıq. Əgər belə suallar düşmüş olarsa, eynisi ilə düşəcək ya da nəyi nəzərə almalısınız? Amper qüvvəsinə aid sual düşə bilər, İ-bılı, adi istiqamət soruşa bilər, dövr hissəsi üçün ohm qanunu düşə bilər, I bərabər epsilon bölünsün R plus R. Əsas odur ki, model testlərdə olan düsturları filan mütləq təkrarlayasınız. Yenə ən çox düşən düsturlardan biri. Bir cins maqnit sahəsində də periyod. Baxaq. Deyir, bir cins maqnit sahəsində də M2M kütlə zərciklər parçalanır. İndüksiya xadəmini çevirirsə bərabərsə, birincinin periyodu T olarsa, ikinci periyodu nəyə bərabərdir? Deməli, uşaqlar, bir cins maqnit deyirsə, B sabitdir. Periyod da bizdə nədir? T bərabərdir 2πm böl B2. Periyod kütlədən düz asılıdır. Birinciyə M olana T deyirsə, kütləsi 2M olana nə deyəcək? 2T. Düşər. Asan bir sualdır. 19. Deyir ki, bir-birinə paralel və baş optik oxları üzərində linza işıq şüasını yol edir. Linzalar sisteminin optik qüvvəsini hesablayın. Deməli, uşaqlar, bu toplayıcı linzadır. Bilirik ki, şüa gəlir, dəyir. Dəyəndən sonra sınıb keçdiyi nöqtə nə nöqtəsidir? Bu nöqtə fokus nöqtəsidir. O mərkəzi buradadır. Neçə damadır? 4 dama. Bir damam 10 santıdırsa, birincinin fokusu F1 nəyə bərabərdir? 40 santıya. O da 0,4 metrə. İkinci səpicidir. Səpicidə necə olur? Səpici şüa gəlir, dəyir. Şüa gəlir, deməli, bircə dəqiqə dəyir. Səpicidə uzantısı fokusdan keçir. Bu linzanın özüdür səpicinin. Mehman, bu səpicinin özüdür. Səpicinin özüdür. Uzantısı qırıq-qırıq xət linzadan olan məsafəsi. Bu bizim linzamızdır. Şu anda keçdiyi nöqtə buradırsa, linzadan olan məsafəsi bununki də 2 damadır. Yəni F2 neçədir? 20 santi, 0,2 metr. Deyir ki, linzalar sisteminin ümumi optik qüvvə D1 üstə gəlinsin D2-dir. D-ilə də F-in arasında əlaqə düsturu nədir? Buradan yazacağım. 1 böl F1 üstə gəlinsin 1 bölünsün F2. Yəni 1 bölünsün 10'da 4 üstə gəlinsin 1 bölünsün 10'da 2. 1 bölünsün 10'da 4 2,5 üstə gəlinsin 10 bölünsün 2 5. Sadəcə olaraq nə var? Səpicinin fokusu mənfidir. Mənfidirsə bunun qabağı mənfi olacaq. Bura minus, o da eləyəcək mənfi 2,5. Toplayıcının fokusu müsbətdir, səpicinin fokusu da mənfidir. Sadə bir sual düşə bilər buna aid. Misal üçün linza verər, deyər ki, toplayıcıda şüanın yolunu göstər. Optikada çoxdur. Cisim gəlir, toplayıcısı sınır, F-dən keçir. Səpicidə isə belə olur. Cisim gəlir, şüa gəlir, dəyir. Dəyəndən sonra özü gedir, uzantısı qırıq-qırıq xət fokusdan keçir. Toplayıcını da seçim. Toplayıcıda belə gəlir, dəyir, özü fokusdan keçir. Sonra 20-ci sual. 20-ci sual dalğa optikasındandır. Bilirsiniz ki, difraksiya ən çox düşən qaydalardan biridir. Sınaqlar müntəzəm işləyirsinizsə, bundan xəbəriniz var. Deməli, difraksiya qəfəsi. Difraksiya görən kimi nə yazmalıyıq? D sinus fi bərabərdir K lambda mütləq. İndi demin 20 sınağında nə çox sual var? D-yə aid. D burada heç birindən asılı deyil. Deyir ki, periyodu daha kiçik olan periyodla əvəz etdikdə, yəni D-ni azaltdıqda. Əgər D azalırsa, ikinci tərtib maksimuma uyğun meyl bucağı. D azalırsa meyl bucağı sinus fi nə olur? Artır. Ən böyük tərtib K-nın qiymətini bizdən soruşur. Deməli, meyl bucağı artır. Tərtib K D-dən düz mütənasibdir. D azalırsa K-nın qiyməti nə olur? Azalır.
A variantı. Yenə diffraksiya görüncə mütləq bunu yazın. 21. Foto effekt. Deməli, A çıxış bilirik ki, çıxışının düsturu H minimumdur. Minimumdan düzdür. Lambdaya görə isə HC bölünsün lambda maksdır. Kim ki demişdi işıq kvantından suallara baxaq. Baxın uşaqlar. Burada nədir? A çıxış minimum lambda maks aid düşsə 3-ü bir-birindən asılıdır. Bir də 3 dənə kəmiyyət var ki, onlar bir-birindən asılıdır. Heç nədən asılı deyirlər. Ancaq bir-birindən düzdür. İntensivliyi say, cəryan, şiddəti. Bu üçü bir-birindən düz mütənasib asılıdır. Deməli, indi gələk buna, buyurdakı ifadəyə baxaq. Deməli, bu lambda 1-dir, bu lambda 2-dir. A çıxış, lambdadan necə asılıdır? Tərs. Onda lambda cəhətdən ikinci çoxdursa, A cəhətdən birinci çox olacaq. 2 dəfə çox olduğuna görə A1 2 dəfə çox olacaq, yəni B variantıdır. Yazılı olaraq da görə bilərsiniz. Yazarsınız A1 bölünsün A2 bərabərdir lambda 2 bölü lambda 1. Lambda 2, 2 lambda 0'dır. Bu da lambda 0'dır. Bunlar gedər. Tənasüb eləsəz A1 bərabərdir 2 dənə A2. Bu da sadə bir sualdır. 23-cü sual. Yer səthindən şaquli yuxarı atılmış cismin yer dəyişməsinin zamanının asılığı verilib. Atıldığından 5 saniyə sonra cismin getdiyi yolu hesablayın. Biraz orta çətin səviyyəli deyərdim. Deməli, uşaqlar, cisim 3 saniyə qalxıbsa, H bərabərdir JT kvadratı bölünsün 2-dən. 10 vur 3'ün kvadratı böl 2. Bunu buradan taparıq 45 metr. 5 saniyə deyir axı. 3 ilə 5'in arası 2 saniyədir. 2 saniyə üçün də təkrardan 10 vurulsun 2'nin kvadratı bölünsün 2. Bu da eləyir 25. 45 qalxdıq, 25 indi. Ümumi nə qədər onda yol getmiş olduq? 65 metr. 24-cü sual demin 20 sınavında dəhşət çox düşüb. Düşə bilərmi? Düşə bilər. Yəni, mən demək istəmirəm sizə ki, uşaqlar çətin düşməyəcək, filan, nə bilim nə. Elə ən yaxşısı siz çətin düşəcəyini qəbullanıb girin imtahanı, asan düşsə nə gözəl. Çətin düşsə də deyirsiniz ki, hə, biz öncədən onsuz da buna hazırlaşıb girmişdik. Deməli, qayda belədir. Baxıram ki, deyir ki, ipi kəsəndən sonra kütlə neçə kiloqram, şəkil içindəki vəziyyəti alırsa, kütləsi neçə kiloqramdır. Uşaqlar, baxın, deməli, T aşağıdır, düzdürmü? Ağırlıq aşağı. Ağırlıq aşağı. Arximed yuxarı. Şəkil 1'ə görə yazıram mg, üstə gəl T, yəni 30, bərabərdə Arximedə. Şəkil 2'yə görə da T yoxdur, ip yoxdur, qırıldı. Mg aşağıdır, Arximed yuxarıdır. 2'yə görə isə yazıram ki, mg bərabərdir F Arximed. Qutardı, getdi. 2 dənə tənlik. Biri budur, biri də budur. Sistem tənliyindən həll eləyəcəm. Deməli, birincidə mg'ni istəsəz tapıb yerinə qoya bilərik. Prosta bunları gərək bir dənə. Bura Arximed 1 yazaq, bura Arximed 2 yazaq. Deməli, birincidə mg'ni yenə F Arximed 2 qoysaq, buradan yazım mən ən yaxşısı. Yazacağım Arximed 2 üstə gəl 30 bərabərdir F Arximed 1. Arximed 2 nə deməkdir? Romayı. İkinci şəkildə cismin neçəsi batıb 3 dənədən ikisini. Romayı V batanın yerinə, yəni 3'də 2 V cisim J. Üstə gəl 30. Birinci şəkildə isə 3 dənədən 3'ü də batıb deyə Romayı 3'də 3'ü, yəni V cisim J. Buradan olacaq, bu ifadəni kənara keçirsəm 30 bərabərdir Romayı V cisim J çıx 3'də 2 Romayı V cisim J-yə. Bu olacaq 90. Deməli, Arximedi tapdıq 90. Arximed əgər 90'dırsa, Arximed 90'dırsa, gətirib bunu burada yerinə qoysam, F Arximed, yox, burada yerinə qoya bilmirəm. Çünki burada Arximed 2'də tam Romayı V cisim J deyildi. Gətirib burada yerinə qoyaq. Arximed 90'dırsa, onda yazacağım nə? mg üstə gəl 30 bərabərdir 90'a. Buradan mg bərabərdir 60'a, m də bərabərdir 6 kiloqrama. Çox qəşəng sualdır. Məncə 2 dəfə baxsaz və yaxud da baxandan sonra götürüb bir dənə ruska qələm alıb yazsaz əlinizə lap qəşəng olar. Yəni eləcə şifahi baxmağa çalışmayın. Bir dəqiqə. Qələmim düşdü.
Sonra 25-ci sual. Sürtünməz hərəkət edə bilən arakəsmə ilə ayrılmış silindirik qabda hidrogen və helium qazları var. Sistem istilik tarazlığı halındadırsa. Uşaqlar, istilik tarazlığı halı o deməkdir ki, temperatur eynidir. Sonra burada tarazlıq yaranıbsa, tarazlıq yaranması halı nə deməkdir? Yəni bunların qablar da bağlıdır. Hər iki tərəfin bir-birinə göstərdiyi təzyiqlər nədir? Bir-birinə bərabərdir. 3 götürürəm. İndi tarazlıq yanında temperaturları eyni götürdük, təzyiqləri eyni götürdük. İndi sıxlıqları bunların eynidirmi, müxtəlifdirmi? Fikrinə baxsaq, hidrogenlə helium fərqli növ maddələrdir. Bilirik ki, onların sıxlıqları da bir-birindən nədir? Fərqlidir. Yəni, qazların sıxlıqları eyni deyil. 1, 3, 6. Sonra 26-cı sual. 26-ya dair ümumi nə qaydaları bilməliyik? Periodun hissələrinə görə vektorial kəmiyyətlər. Misal üçün, nələr düşə bilər 26 əsnasında? Periodun 4/1, 4/3-də sürət dəyişməsidir, yer dəyişmədir. Yəni, vektorial kəmiyyətlər kök 2 ilə hesablanır. Yarısında seçim göstərim. 4/1, bir də 4/3-də. 4/1, 4/3-də kök 2 ilə hesablanır. Yarısında 2/1-də 2 ilə hesablanır. Tamamında isə zaman periodun tamamında 0 olurdu. Ümid edirəm ki, bilirsiniz bunu. Belə çox ayrıntılı uzun-uzadı danışmadım. Kim bilmirsə mütləq soruşar yenə də. Ya da ki, girib dərslərin izahından baxarsınız. Deməli, uşaqlar, burada nə deyir? Deyir, maddi nöqtə radiusu 10 sant olan çevrə üzrə 3 metr bölü saniyə sürətlə hərəkət edir. A nöqtəsindən keçəndən 15 saniyə sonra onun bu nöqtədən olan yer dəyişməsinin x oxu üzrə proyeksiyasını hesablayın. Sual yaranır ki, görsən 15 saniyədə bu hardadır? Gedib periodu tapaq. V var, pi var, r var, təbii ki, v bərabərdir. 2 pi r bölünsün t. Buradan da t bərabərdir. 2 pi r bölünsün v. 2 vur 3 vur 10 böl 3 eləyir 20 saniyə. Period 20 saniyəsə uşaqlar. Hər aralığa nə qədər düşür? 5 saniyə. A'dan başladın, gəldin bura 5. Buradan gəldin bura 10. Buradan da gəldin bura 15. Deməli, 15-ci saniyədə buradasan. X oxu üzrə proyeksiyası deyirsə, baxın uşaqlar, bu 15-ci saniyə, bu da X oxu. Düzdürmü? Başlanğıc bura düşür. X oxu üzrə proyeksiyası. Biz A nöqtəsini keçdikdən 15 saniyə sonra onun bu nöqtədən olan yer dəyişməsinin, deməli, başlanğıc A'dadır, son buradadır. Yer dəyişməsinin x oxu üzrə bizə A'dan bura doğru nə qədərdir? Bu hissə A'dan bura doğru. Başlanğıc A'da, sonda burada. X oxu üzrə deyəndə proyeksiya bunu çəkirik. Bu da nəyə bərabərdir? Radiusun özünə. Deməli, x oxu üzrə proyeksiyamız nəyə bərabərdir? Radiusa, yəni 10-a. Əgər misal üçün desəydik ki, 10 saniyə sonra, 10 saniyə olsanda gələcəkdən bura 5, 10, burada olacaqdın. Onda x oxu üzrə proyeksiya olacaqdı 20 santı. Misal üçün, bəlkə də qəbulda salarlar, bunun 20 santını soruşarlar. Gələk 27-yə. Uyğunluğu müəyyən edin. Deməli, soruşur ki, bizdən, bizə də buraları biraz təmizləyək. Deməli, elektrik bölməsinə aid bir sualdır. Bir neçə dəfə demişəm, istəyirəm bir dəfə təkrardan yenə də danışım. Yükün müsbət iş görməsi, mənfi iş görməsinə. Doladı bu mənə. Ay sənim. Deməli, uşaqlar, elektrik sahəsini də, bu elektrik sahəsidir, bir cins elektrik sahəsi. Müsbət yük, mənfi yük. Müsbət yükə təsir edən qüvvə sahə ilə eyni yönəlir, intensivlik yoxu ilə eyni yönəlir. Mənfiyə təsir edən qüvvə həmişə intensivlik yoxunun əksinə, təcildə qüvvədə təbii ki. Desə ki, sizə müsbət yük sahə ilə eyni gedir, sürətlə təcili eyni olduğuna görə yeyinləşən hərəkət eləyəcək. İş müsbət olacaq, kinetik artacaq, potensial azalacaq. Yox, desə ki, müsbət yük sahənin əksinə hərəkət edir, onda V ilə F bir-birinə əks olacaq, yavaşlayan olacaq. Mənfi də, desə ki, mənfi yük sahə ilə eyni gedir, V ilə F bir-birinə əks olacaq, yavaşlayan. Desə ki, mənfi yük sahə ilə eyni gedir, onda eyni istiqamət olacaq yeyinləşən. İndi bizə burada deyir ki, mənfi yüklü kürəcik intensivliyi
Mənfi kürəci intensivli Y olan bir cins elektrik sahəsində A, B, C yarım çevrə boyunca hərəkət etdirilir. Trayektoriyanın görülən işi hesabla. Deməli, elektrik sahəsində görülən iş A bərabərdir. Q, Y, D-dir. O da D2 çıxılsın D1-dir. Yəni, yalnız başlanğıc son haldan asılıdır. Keçmə üsulundan asılı deyil. A-da olanda, deməli, A-dan B-yə gələndə başlanğıcımız A-dır, sonumuz B-dirsə, A-dan B-yə, deməli, bircə dəqiqə, mənfi 2 zərrəcikdir. Mənfi 2 zərrəcik A-dan B-yə doğru gələndə, bu Y oxu üzrə hərəkət edir. Onda bunun gördüyü iş nə olur? Yəni, belə dönür də, belə deyək, oxa doğru. Onda bunun gördüyü iş nə olur? Mənfi. Nə qədər yer dəyişmə icra edir? A-da olanda elə bil buradan bura R qədər yer dəyişmə icra edir. Ona görə nə olur? A-B-yə mənfi 2 yer. B-dən C-yə gələndə, bu Y oxunun əksinə gedir. Ona görə müsbət iş görür. Orada olur A. Yox, A-dan C-yə gəlsə, Y-nin oxuna perpendikülər hərəkət edir deyə, bu bizdə Y-nin oxudur, bu da AC-dir. Perpendikülər hərəkət edir deyə gördüyü iş nə olur? C. 28. Deməli, ətraflı yazı. Deməli, uşaqlar, bizə deyir ki, dartı 1-in dartı 2 olan nisbətini tap. Heç nə. Buna aid öncəliylə deyim, belə bir sual verib işi soruşa bilər. İş fiqurun sahəsidir. Misal üçün, burada işi soruşsa necə olardı? A bərabərdir. M V kvadrat çıx V0 kvadrat bölünsün 2. Məsələn, bu hissə bərabər sürətlidir. Burada iş yoxdur. 0-dır. Bu hissədə görülən işi tapmaq üçün başlanğıc sürət 5, son sürət 15. Kütləni də əgər veribsə, M V kvadrat çıx V0 kvadrat bölü 2 ilə gedə bilərsiniz. Da şeylə işləməyin. Fiqurun sahəsi zaten. O biraz çox vaxt aparır. İndi gəlin baxaq. Bircə dəqiqə. 4-cü qrupa girdim. Deməli, uşaqlar, birinci hissə bərabər sürətlidir. Bərabər sürətlidə nə olur? MA olmur. Bunda F dartı bərabər olur F sürtünməyə. Yəni, F dartı 1 F sürtünmədir. Üfqi yolda düz xətt boyunca hərəkət edilmiş sürətin zaman asılığı verilib. Qrafikin 1 və 2 hissələrində da. İkinci hissə yeyinləşəndir deyə. İkinci hissədə MA bərabər olur. F dartı çıxılsın F sürtünməyə. Buradan da yazıram M. Təcil tapa bilərsiniz də. Burada 15 çıxılsın 5 böl 5 ilə onun arası. 15 çıx 5 böl 5 ilə onun arası 5. 2. M vurulsun 2 bərabərdir. F dartı 2 çıxılsın F sürtünmə. İndi birinciyə keçək. Dartı 1 nəyə bərabərdir? Sürtünmənin yerinə mü mj. Dartı 1 bərabərdir. Mü 0,3. M J'də 10'dur. Dartı 1 bərabərdir 3M. Gələk bura 2M dartı 2 çıx mü M J. 2M dartı 2 çıx. Yenə 0,3 vur 10 3M. F dartı 2 5M. İndi uşaqlar dartı 2 5M'dir. Dartı 1 3M'dir. Bizdən də dartı 1'i dartı 2'yə böl deyir. Bu da eləyir 0,6. Yəni, nə ilə getdik əsasən? Nəyləri təkrarladıq burada? Bərabər sürətlə də dartı sürtünməyə bərabər olur. Bərabər yeyinləşəndə dartıdan sürtünməni çıxırıq. Yavaşlayanda sürtünmədən dartını. Buna dair nə qədər sual var? Yəni, istənilən birini sala bilərlər. 29-cu sual termodinamikanın birinci qanununa dair. Deyir, daxil enerjisi delta U. Delta U 60'dır. Bir atomlu qaz əvvəlcə izoxor V konstant, sonra izobar 40 kilojul istilik miqdarı verilmişdir. Deməli, uşaqlar, izoxor V konstantdır. V konstantı olanda delta U bərabərdir Q üstə gəlinsin A xaricidən iş 0'dır. Delta U Q'ya bərabərdir.
Daxili enerjisi deməli 40 kilojoul, əvvəlcə 40 kilojoul istiliyi verilib. 40 kilojoul istiliyi verilibsə, delta uçuyor, o da 40 kilojoula bərabərdir. İndi əvvəlində daxili enerjisi 60 var idi, 40 da əlavə gəldi. Sonra bizdən soruşur ki, deməli izobar, qaz izobar olduqda, deməli izobar nədir? P konstantdır. Bilirik ki, P konstant olanda Q-nün 10/6-sı delta U-ya bərabərdir. Yenə 40 kilojoul vermişsən izobarda da 40 olsun 10/6 delta U. Delta U da nəyə bərabər olur? 24-ə. 24 kilojoul. Deməli uşaqlar, bunun başlanğıcda 60 joule enerjisi var idi. 40 kilojoul artdı, oldu nə qədər? 100 kilojoul. Deməli başlayaq. 60 var idi. 40 kilojoul istiliyi verdi. Oldu nə qədər? 100 kilojoul. Kilojoul zaten burada var. 40-80 arası bir dənə də 40 verdik. Əlavə 24 də artdı. Nə qədər oldu? 124. Bu da bizim qrafikimiz. 30-cu sual. Silindrik qabda Porschenin altında sabit temperaturda olan buxarın təzyiqinin həcmindən asılığı verilib. A nöqtəsində, deməli uşaqlar doyan buxar deyir ki, A nöqtəsində kütlə M0 olarsa, B ilə C-də tap. A, B doymayan buxardır. Doymayan buxarda kütlə sabitdir. Yəni bu nöqtə M0-dırsa, B nöqtəsi də M0-dır. C doyan buxardır, BC hissəsi, doyan buxar. P sabitdir. Həcm azaldığına görə kütlə də azalır. C nöqtəsinə isə nə olur? M0 bölünsün 2. Gəlin bunun cavabınızı əsaslandırın. Yəni doyandır, doymayandır filan yazmaqla əsaslandırırsınız. Baxaq. Allah qoysun. Necə veriblər cavabı? Yazıb ki, qrafikin AB hissəsi doymayan buxara aiddir. Hələ maye yaranmayıb. Buxarın kütləsi dəyişmir. MA M0-dırsa MB də M0-dır. BC doyan buxara uyğundur. Sıxlıq sabitdir. Kütləsi həcmindən düz mütənasibdir. C nöqtəsində buxarın həcmi 2 dəfə kiçik olduğundan kütləsi də 2 dəfə kiçik olur. Yəni M0 bölünsün 2. İstəyirəm 4-cü qrupdan da biraz fərqli tiplərdən baxaq.